Ayhan qəzaya düşüb. Nə danışırsan? Vəziyyəti necə dindir? Həkim. Əməliyyat uğurla keçdi. Oğlum yaşayacaqdır. Narahat olma. Ayxanı bu qədər çox sevirsən? Özündə çox narahat olma. Kimə lazımdır tapşırmışım. Hələ özündə deyil, gözləyirik. Sən yenə qumar oynamısan. Ailəm bilsə ki, sən Ayxanla görüşmüsən. Baş sponsor Omid Topdan Satış Mərkəzi. Lal Yuxu. 5 noyabr saat 10-da Xəzərdə.